onların öz dili var. Sözə, kəlməyə ehtiyac duymadan herkəsə ürəyindəkiləri, düşündükləri anlada bilirlər. Bir jest, bir mimika, bir plastika yetir ki, bir dünyalıq mətləbdən söz açsınlar. Cəmiyyətdə, dünyada baş verənləri, ən böyük eşq romanını, ən unudulmaz nağılı, ən baməzə tarixçəni və ən böyük faciəni anlatsınlar. İzləyicisini, tamaşaçısını ağlatsınlar, güldürsünlər, düşündürsünlər. Nə az, nə çox, düz 28 ildir bura gələnləri məhz bu dildə danışdırır, salamlayır, ərsəyə gətirdiklərini canlandırırlar. Arifə bir işarə də bəs edər, o qatı ilə çalışırlar. Danışmırıq ki, danışmağa ehtiyacımız yoxdur. Bizim pantomim yaradıcılarından Etienne de Creux'un sözüdür bu. Bədən dilimizlə, hərəkətlərimizlə, öz mimikalarımızla biz bunu tamaşaçılara rahat şəkildə çatdıra bilirik. Onları anlamaq istəyənə, havada süzən əllərə, titriyən barmaqlara, gah sıxılıb yumağa dönən, gah da meh kimi yerlənən bədənə, əsəbi, gərgin, xoşbəxt, yorğun yaşantıları aydın hiss etdirən gözlərə diqqət kəsilmək yetərlidir. Hazırda teatr çox ciddi işlər üzərində çalışır. Hərçənd pandemiya bir çox teatrlar kimi onların da işinə ciddi zərbə vurub. Amma buna rəğmən nə teatrın rəhbəri Bəxtiyar Xanzadənin, nə də aktyorların yaradıcı ovqatı azalmayıb. Dərd bəla bütün dünyanı öz caynağına aldı. Biz də onun caynağı altındaydıq. İndi güya özümüzə biraz gəlirik. Arzulayaq ki, bu tamam bitsin. Amma istər-istəməz iki ilimizi əlimizdən aldı. Və indi qayıtmışıq, xırda-xırda işlərimizi davam elətdiririk. Hal-hazırda öz yazdığım əsər üzərində iş gedir. O əsərin adı gedir. Yük. İndi nə vaxt bitəcək onu dəqiq deyə bilmərəm. Amma iş gedir. Demək olar ki, son akordları vurulur. Başqa işlər də görürük. Xocalı faciəmizlə bağlı bir tamaşamız var. Onu elə bil ki, reallaşdırırıq. Üstəlik o tamaşa yaxınlarda Polşada göstərilməlidir. Orada hazırlaşırıq. Öz binamızda da onu oynayacaq. Belə bir adla bu olub Xocalı faciəsini göstərən bir əsərdir. Üstəlik Türkiyəyə ola bilər ki, bir səfərimiz olsun. Onun üzərində işləyirik. Yazışmalar gedir. Bax, belə yaradıcı heyət bizə can sağlığı arzulayaq ki, bu xəstəliklə ikinci qapanma olmasın. Teatr rəhbəri qədər aktyorlar da hər şeyə rəğmən bu müqəddəs məkana öz evi, yaradıcı heyətə ailəsi qədər bağlıdılar. Teatrda 17 yaşındanım. Demək olar ki, 2001-ci ildən bu yana. Tamaşaların sayını ötürmüşəm, bilmirəm, neçə dənə tamaşada oynamışam. İlk günüm teatrda. Mən gəlmişdim məşqə, Bəxtiyarım gəlmişdi. Qalxdı stula, ağ vərəqi buraxmışdı yerə, izləyin. O düşdü, yenə izləyin. Düşdü, düşdü, düşdü. 2-3 dəfədən sonra indi bu vərəqin həm plastikasını, həm halını mənə təkrar edə. Və o mənə həqiqətən çox maraqlı gəldi. Aktrisa Solmaz Bədəlivan isə bircə tamaşa ağlını başından alıb, o gündən bu günə ömrünü, arzularını bu teatra bağlayıb. Burada bir tamaşa var idi, maska tamaşası. O tamaşanı gördüm, ağlım çıxdı başımdan. Orada mən, bizim aktrisamız Nargilə Qəribovaya çox vurulmuşdum. Elə bil, bu tamaşa ilə mənim ilk addımlarım oldu bu teatra.
Bu teatrın özünə məxsusluqları var. Bu teatrın özünə məxsus bir siması var. Onun daxili yazılmamış qanunları var. Bu teatrda iş metodikası, aktyorlar arasındakı ünsiyyət, kollektivlə rəhbərlik arasındakı ünsiyyət çox fərqlənir. Bizim teatrı tanıyanlar bilirlər ki, bu teatrın tək adı deyil, tək janrı deyil, tamam yaşama üslubu da başqa teatrlardan çox fərqlənir.